Herkese salamlıyorum dostlar. Avtodestesi kanalına hoş gelmişsiniz. Bugün size avtomobil seçmirəm. Bir Azerbaycanlı olarak elektron qaydada səfərbərlik ve könüllüyə qeydiyyat necə keçmək lazımdır bu videoda bunu size göstereceğim. İlk öncə Google axtarış bölməsində səfərbərlik online qeydiyyatı yazırıq. Ve birinci sayfaya daxil olmalıyıq. Eğer tapmasaq birbaşa səfərbərlik.gov.az səhifəsinə daxil oluruq. Belə bir pəncərə qarşılayır bizi və biz orada elektron xidmətlər bölməsinə girib birinci pəncərəni tıklayırıq. Bizi könüllülərin qeydiyyatı pəncərəsi qarşılayır. Biz ona daxil oluruq. Biz burada şəxsiyyət vəsiqəsinin seriya nömrəsi və PIN-ni yazmalıyıq. Daha sonra isə mən robot deyiləm düyməsinə basıb növbəti mərhələyə keçid edirik. Sonra bizdən hansı rayonda qeydiyyatdayıq onu istəyir, onu yazmalıyıq və mobil nömrə yazırıq. Və ev telefonu. Daha sonra isə biz məlumatları təsdiqləyir bölməsini tıklayırıq. Bununla qeydiyyatımız tamamlanır. Bu videonu beğendiyseniz beğenmeyi ve like atmayı unutmayın. Sağ olun, salamat kalın.